Rolu oynadı. Götürmen. Yine top uzalaştı. Çağım Hüseyin'e! Möhteşem gol, möhteşem beraberlik golü. Cavit Hüseynov topu saxlamadan elə bir gol vurur ki, bu Gürcüstan komandasına layiq bir cavab olur. Təkrar izləməyə dəyər, dəfələrlə izləməyə dəyər. Cavit Hüseynov əla gol vurur və hesabı bərabərləşdirir. Bax, belə cavab lazım idi. Hüseynov sağ cinata boşluq var. Yenə Daş Dəmirov, yenə ötürmə qapı qarşısında. Yenə zərbə edilir. İmkan devam eder. Cavit Hüseynov. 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 Kaç marka lazımdı. Kaç. Alexey Antonov. Alexey Antonov. 2 maçtırır. 2-0. Mahiyyətini, əhəmiyyətini hər kəs bilir. Yeniden Neftçinin futbol çağrı topa yerlenirler. Sağcı Ali Türmə. Sağcı hatta Neftçinin hücumu tehlikeli alınabilir. Kapı karşısında Ali Türmə vermeye lazım. Kapıya zərbe ver. Top kapıdadır. Artık bu gol hesabı alınır. Neftçi 1-0 hesabı ile öne geçir seferde. 1-0 ve Araz Abdullayev. Neftçinin kapitanı, Neftçinin lideri. Araz Abdullayev.